Yüzlü yağan leysan yağışlar nəticəsində Gürcüstanda soydaşlarımızın kompakt yaşadıkları Marneoli rayonunun bir çox kəndlərinə böyük zərər dəyib. Belə ki, hal-hazırda biz Kirəs Muallı kəndindəyik. Kadrlardan da gördüyünüz kimi evlər, avtomobillər, eləcə də həyat yanı sahələr yararsız vəziyyətə düşüb. Saat 6 idi, qalxdım birdən. Heç bir şey yox idi. Saat 7-yə qalmış idi. 7 idi, su gəldi yavaş-yavaş. Dedi, elə-belə gəlmiş olardı ama. Elə ondan sonra başladı su birdən-birə gəlməyə. Çatdıra bilmədik, evdə nəsə çıxartmağa. Elə qaldı. Apardığını apardı, qalan da indən bilənə olacaq bilmirik. Yəni, su gedir gənə. Rayon rəhbərində prefekt müavini gəlmişdi, dedi ki, köməklik dəyəcək, dedi. 2-3 ayda öyə köçmüşdük. Yəni öydən bir ərəmət qalmayıb. Bütün hamısı yəni suyun altında qalıb. Bu əkin də sizindir bu suyun altında? Yəni əkin də bizimdir. Əkin də suyun altında qaldı. Gəlsinlər bizə bir köməklik eləsinlər. Yəni eşdə qalmışıq. Yəni evimiz eşimiz yoxdur. Bu anbarların hamısı uşaq bezi ilə doluydu. Saat 5-6 radələrində çay qalıqdı. Güclü gəldi. Bizim anbarlara girdi və məhv elədi məhsulumuzu. Təxminən 100 min dollar civarında olardı. Rayon rəhbərliyindən ki, hələ ki gələn yoxdur. İndi gələrlər, baxarlar, yəqin ki, bir köməklik olar. Onu da bildirək ki, Xram və Debet çaylarının daşması nəticəsində 15 kəndlə əlaqə kəsilib. Təbii fəlakətlə əlaqədar Marneolidə həmçinin 15-dən çox ailənin təxliyə edildiyi bildirilir. Sel nəticəsində xəsarət alanlar olmasa da, evlərin zirzəmiləri, əkin sahələri, istixanalar, anbarlar su altında qalıb. Vətəndaşlara dəyən zərərin müəyyən edilməsi ilə bağlı artıq xüsusi işçi qrup yaradılıb.